ilk dəfədir ki, ARB televiziyasından sizi salamlayırıq. Məşhur mənim süfrəm ARB-də. Mən Elmirə xanıma bugün mane olmayacağım, həmişə olduğu kimi. Ona dəymə, ver, qoy bura. Bəs, of Allah. Bir mənə bax, Elmirə xanım düz nəyə deyirlər? Emanın çəkdiyi bax bu xəttlərə. Ay bala, keç bura. Xərid ağzım öykən. Ver da. Eləcəydin də onu. Yox, yox, bir dəqiq, yaxın olur be sənə. Yaxşı da. Birazdan ARB-də. Haqlı iradları qulaq asırıq. Həyatımda ilk dəfədir ki, ARB televiziyasından sizi salamlayırıq. Bəli, biz mənim süfrəm olaraq ARB-dəyik. Hoş gəldin, Ema. Hoş gəldi, Ema. ARB-yə el aləm nə dərsə desin. Mənim süfrəm, mənim hadi, süfrəm, mənim hadi, süfrəm. Hadi, hadi, hadi. Necəsiniz, Emacım? Səni görəndə əla. Hoş gördük sizi. Uşaqlarımızı görəndə oluram möhtəşəm. Yaxın. Darıxıram, bu qədər məni incidirsən, amma darıxıram sizə üçün. Yeni televiziyada, ARB-də dinamik inkişaf eləyən ARB kanalını biz seçdik və mənim ARB ilə əməkdaşlığım 2018-dən davam edir iş media olaraq və biz qərar verdik ki, artıq ARB-də olaq, daha baxımlı olaq, daha sizə, daha, onsuz biz iş görmürük, daha yaxşı işlər görəcəyik və Elmirə xanımın, yəni bizim tamaşaçılar bilir, ənənəvi salamlaşması var. Salamlaşsın, ondan sonra verilişə başlayaq. Xeyirli, uğurlu olsun. Salam mənim əziz tamaşaçılarım, mənim süfrəmin tamaşaçıları. Mən sizin hamınızı salamlayıram. Mən sizi öpürəm. Mən sizi bağrıma basıram. Nə yaxşı ki, varsınız. Çox sağ olun. Elmirə xanım. Can. Biz düşündük ki, yeni kanaldır. Bəli. Yeni kanalda möhtəşəm bir proqramla qarşılısına çıxmalıyıq tamaşaçıların. Düşündük ki, nə bişirək? Onu bişirək, bunu ondan. Elmirə xanım dedi ki, artıq fevral ayını yaşayırıq. Kiçik-kiçilə gedir. Artıq Novruz gəlir bir neçə həftədən sonra. Və biz düşündük ki, mənim ən sevdiyim təamlardan biri olan, yenə də mənim, Elmirə xanımın o möhtəşəm, o dadlı, o təyamlı paxlavasından hazırlayaq. Elmirə xanım. Bəccan. Bugün inanıram ki, möhtəşəm, dadlı bir masterclass olacaq. Çünki bu detalları heç bir yerdə görə bilməzsiniz, yalnız mənim süfrəmdə. Çünki A-dan Z-yə bütün proses xırda detallarla. İndi yeni televiziyadır, yeni kanaldır, yəni biz bugün... Mən Elmirə xanıma bugün mane olmayacağım, həmişə olduğu kimi. Sakit dayanacağım yerimə. Görəydə. Bugün həmrəyik. Görəydə. Bugünlük də. Gələn üstündən özü işimdə. Və Elmirə xanım möhtəşəm bir paxlava hazırlayacaq. Bizim paxlava, Azərbaycan paxlavası dünyada məşhurdur. Dünyada müxtəlif növ paxlavalar var. Paxlavalar. Türk paxlavası, daha sonra Azərbaycanın bölgələrində də müxtəlif paxlavalar var. Quba paxlavası var, daha sonra Şəki paxlavası var, amma Gəncə paxlavası var, amma bu paxlava Bakı paxlavası gedir. Və Elmir xanım bugün Bakı paxlavasının A-dan Z-yə hazırlanmasını, o qat-qat, o şirəsindən tutmuş bütün detalları mən görmüşəm. Ona görə Elmirə xanım, bir-bir sayın, biz neçə porsiya hazırlayırıq və bizə nələr lazımdır? Deməli, bugün biz 600 qram qozun... Onda qozla götürülür də. Mən elə götürürəm. 600 qram qoz üçün belə tepsi var. Və 600 qramlıq tepsiyə biz götürürük. 600 qram qoz, 400 qram şəkər. Niyə 400 qram? Birə-bir yox. Biz əvvəl helə eləyirdik. Çox şirin olurdu. Üstündə şəkər də əlavə olunur axı. Bilsən necə, bişmə zamanı axı paxlava qeynir o yağının bir yerdə. Və həmin o artıq ki şəkər var, o paxlavanın kəsmə arasında xarrama kimi. Elə xırç-xırç. Mürəbbə yiyirsən, xarramış mürəbbə. Həmin şeyin dadını verib. Sonra, yəni mən böyük müəssisədə işləyəndə, gözəl bir kampaniyamız var idi. Yəni mən orada gördüm ki, şəkəri az elirlər və paxlavanın şərbətin, şirəsini hazırlayanda ora bir az maz lumu duzu əlavə edirlər. Niçün ki, paxlava qaldıqca yenə də xarlanmasın. Şəkərlərin növbə-növ fərqi var, başqa-başqa istehsaldır. Yəni, biz onu uğraşmayaq deyənə, başımızı ağrıtmayaq. Yəni, biz şirəni hazırlayanda nə inirik?
Kaşığın ucunda lumur şurası, duzunu tökürüyor. Bizim şirəmiz olur əla. Və 600 gram qoşun, ben xəmir yoğuranda 700 gram un götürürəm. 700 gram un, 150 gram yağ, 200 gram xama, 2 yumurta, çayın çay qaşığın yarısı maya, daha sonra vanil, bir fərid, bir ema. Bəli. Bugün bax mən deməli əziz tamaşaçılar baxın görün. Deməli biz paxlavanın üstünə ağ qoz almışıq. Təmiz ağ qoz. Amma paxlavanın özün biz bax bu cür nə qozla hazırlayacağıq. Qozu ələnmişəm, tərtəmizdir. Heç bir şey yoxdur. Biz sadəcə olaraq qozu çəkəcəyik. Qozu deməli çəkəcəyik bax bu cür nə iri gözdən ki çox qoz xırda olmasın. Paxlavanı yeyəndə dişinizin arasında siz qozu hiss eləyəsiniz. Başlaya bilərikmi? Tamaşaçılar, sən zəhmət olmasa xəmirəni mənə ver. Xəmirəni bizim tamaşaçılar bilsin ki, yəni biz xəmir yoğuran aparata xəmirə deyirik. 700 gram 700 gram un. 150 gram yağ. Yağım yumuşaqdır və bu gün yəqin fikir verdiniz ki, əlcək əlimdə yoxdur. Mən bilərəkdən taxmamışam. Bu milli şirniyyatdır. Mən xəmirləri əlimdən hiss eləməliyəm. Emanın yani, əlindən, yəni o sözü deyəndə də yəni əli dəysin də, yəni əlindən dəymə. Zəhmət olmasa xamı ilə mənə vanili ver, zəhmət olmasa. Hara qoymusunuz? Nefsalada bu xamanla nəyi? Xama, vanil, maya. Tamam. Və deməli, bir çimdik duz. Baxın görün, bir çimdik. Bir çay qaşığı şəkər. Bir çay qaşığı şəkər. 200 gram xama. Xama əlavə elədiniz Elmirə xanım. Xama əlavə elədim və onu vurğulamaq istəyirəm ki, paxlavanın xəmiri çox yumuşaq da olmamalıdır, bərk də olmamalıdır. Bilirsən nəyə xatırlamalıdır? Biz ki, aşı süzürük, qazma hazırlayırıq. Altı necə olur, hə? Niyə? Onda paxlava hazır olanda belə kip qalır, qəşək. Və onun o xəmirin içində olan xama, o xəmirin içində olan yağ, o deməli paxlava qaldıqca yem qalırsa qalmıyor, daha da ləzzətli olur. Yox, paxlava. Paxlava heç vaxt qalmaz. O paxlavanı ki Emlə xanım bişirib onu. Yani, mən yumurtaları sındırıram qabıma. Bu gün hörmətli tamaşaçılar, mənim üçün ləzzətli gündür. Yemək yeməmişəm səhərdən. Bazar günü olmasına baxmayaraq bura əlavə eləyirəm vanili. Yeməksiz gəlim çünki mən bu paxlavadan 5 dənə yeyəcəm. İnşallah. Vanil də əlavə. Hamısını birdən əlavə edir Elmirə xanım. O su niyə vurdunuz vanilin qabına? Vanilin qabına biraz suyumu ilıq eləyim. Mayanı əl eləyim. Hə, maya. Apara düzəlmir siz Elmirə xanım? Niyə? Bura apara ehtiyac yoxdur. Yəni rahat gəlir də onda. Bu xəmir eynən. Məsəl üçün irəl əvvəllər paxlavanı, şəkər buranı eyni xəmirdən hazırlayırdı. Hər gidiyorsun. Bəli. Paxlavanın xəmiri çox gəlsə, o üst qapağı var və alt şişəcə bulkaya oxşuyur. Görmüşəm. Bizə nə lazımdır? Bizə lazımdır ki, paxlava düz qalsın. Və mən deməli bu yarım çay qaşığı mayanı bu suda həll eləyirəm. Bu burada həll olunana qədər biz xəmiri yoğuraq səninlə. Dinə hə. Hə. Süd ev temperaturunda. Onu da hətta ilıq eləmirəm. Biz qozu çəkib, pisoqluyub, ədviyyatını vurana qədər xəmir artıq özünə gələcək. Şəkər elə bir şəkər nə qədər oldu Elmirə xanım? 400 gram. Bir çay qaşığı. Yox, bir çay qaşığı. Ümumi 400 gram. Yox, hələ bizdə 400 gram şirəyə də olacaq. Hə, hə, başa düşdüm. O zaman bunu qoyaq başlayaq da işləməyə. Mayanı gözləyirəm axı. Hə, mayanı gözləyirəm. Və əziz tamaşaçılar, mümkündür ki, nəzərə alınan bir stakan süd hamısı işlənməsin, yəni istifadə olunmasın. Onlar fərqlidir. Onun üçün də yəni mən yanıma bir stakan südü qoymuş. Mümkündür ki, bu süd bütöv işlənsin. Mümkündür ki, az qalsın. Biz indi xəmiri ayarlayacağıq. Və mən qabımı taxıram bura yerinə. Deyən bir dəqiqə mənim balam. Hə.
mayam artık həll olunub. Mayanı takma. Mayanı əlavə eləyin. Bak söz verdim sənə. Söz verdim. Mən önəmi bu. Bir mənə bax görüm. Görsün elə şey eləyən ha. Zeymət olunsa safiqdadan ver mənə. Buyurun. Yumurtanı da əlavə elədim bura. Və yavaş-yavaş. Yavaş-yavaş mən indi südü bura əlavə eləyəcəm. Bak, yarım stakanı əlavə elədim o saat. Yavaş-yavaş qarışsın. Bəli. Ona görə ki, xama var, yağın eyranı var. Bütün nəmliləri un özünə çəksin və biz indi xəmirin bərkliyin ayırlayacaq. Və inanınız ki, əziz tamaşaçılar, xəmir ümumiyyətlə əslinə qalanda, xəmir yoğurandan sonra yarım saat qalıb dincəlməlidir. Amma biz eləməyəcəyik, hə? Yox, niyə eləməyəcəyik? Biz hələlik ona qədər içliyi hazırlayana qədər. İçliyi hazırlayacaq. İndi biz əvvəl şirəni bişirək. Və mənə çox sevindiricidir ki, həqiqətən də mətbəx aləmində bu aparatlar var. Bəli, işi rahatlaşdırır. İşi rahatlaşdırır, xəmiri çox qəşəy yoğurur. Amma ki, indi... Novruz bayramı, baxın, birlikdir. Xanımlar adətən bizim məhəllədə, qohumda, əqrabada hamı yığılırdı. Elə xanımlar var ki, bişirməyə bacarmırdı, anam hazırlayırdı onlar üçün. Və yəni, birləşib söhbət edirdilər, dərdləşirdilər. Bu şirniyyat bir bəhanədir. Yəni, amma insanları bir eləyir bu bayramlar. Nə yaxşı ki, bu bayramlarımız var, nə yaxşı ki, bu şirniyyatlarımız var bizim. Və gördüyünüz kimi bizim xəmirimiz artıq hazırdır və Elmir xanım dediyi kimi yarım saat bunu gözlətməliyik. Biraz da artıram sürəti. Ehtiyac yoxdur. Xəmir hazırdır artıq. Hazırdır, söndürür. Qabdan da öz-özünə ayrılır, hə, götür günə. Saxla. Və hazırdır, ay, ya, amma detalların ortaq. Mən belə. Əla. Çox gözəl bir xəmir əldə edirik. Buna baxın, xəmirə. Xəmir yoğuranı aparım, siz onu götürün. Zəhmət olmasa sənə əziyyət. Mənə xəcalət. Mənə xəcalət, bəli. Bunu qoyduq ora. Baxın, görün, xəmirimiz eynən biz... Südün hamısı lazım olmadı. Olmadı. Mən ona görə deyirəm ki, mayeni heç vaxt xəmir yoğuranda... Birdən-birə. Mən hətta mənim süfrəmdə iki dəfə səhvə yol vermişəm. Bir dəfə mə tökmüşəm və mən sonra o xəmiri... Mən onu yığışdıra bilməmişəm. Baxın, görün, görün necə bir gözəl bir xəmirdir. Baxın, görə, hə? Və mən bunu, problem yoxdur. Və yavaş-yavaş. Mən bunu belə yığıram. Gətdiniz normal formaya. Mən indi bunun üstünü örtəcəm. Və yarım saat dinlənəcək və biz o müddət ərzində, dostlar, mən əvvəl şirəni hazırlayım. Şirəni hazırlamağa və içliyi hazırlamağa. İçliyi hazırlamaq çətin proses deyil. Bizə lazımdır. Bu nədir? Hildir. O hildir. Hili içliyə tökəcəm. İçliyə əlavə olunacaq. Raziyana hara gedir bə? Raziyana qoqala. Şor qoqala. Hild, raziyana. Cirəni hara gedir? Cirə raziyana şor qoqaldı. Şu an vaxtı anam qovururdu. Qəşən iyi olur ola ədviyyatlara. Qəşək YouTube-a təzdən video çəkmişəm, qoqal videosu. Hə, Elmirə Qədirovanın YouTube səhvəsində girib orada baxa bilərsiniz. Əsas şirniyyatları hamısını paylaşmışam. Paxlava qalıb. Yo, elə paxlava ikinci idi. Hə, eləmişsiniz. Şəkər bura. Və qoyduz Elmirə xanım bunu bu tərəfə. Verin, götürün, verin, aparım. Mən gedim. Hara gedirsən? Mən... Qalsın burada. Burada niyə? Qalsın burada. İsti yer lazım deyil. Yo, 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 yo. Yox, mən bunu buradan yığışdıram. Və dostlar, başlayırıq şirəyi. Şirəni hazırlamaq. Şirə üçün bizə nə lazımdır? Su lazımdır. Şirə üçün bizə lazımdır. 2 stakan. Pisok, yəni tamaşaçılar, xanımlar, bəylər görsünlər. Qazanımın tarasını çıxıram. Mən 2 stakan. Deməli, şəkəri götürürəm. Şəkərimiz olmalıdır. 400 qram. Burada 3 qram. Raznitsa verir bu stakanlarda. Mən gələk bir stakanı gətirim studiyada. Bir dəvə gətmişdiniz də. Qəza nəticəsində bizim stakan getdi. Özü ki, onun əvəzi yoxdur, haba, belə deyəm. Niyə yanmır, ağa? Bizim qazımız... Yanacaq. Yanmır, ağa. Hava soyuq olanda o da donur. Yandı.
Qazımız burada. Bu şəkəri qoydum üstünə Elmira xanım. Yox, qoyma, qoyma hələ. Niyə? Mən ölçü ilə, suyu ölçü ilə tökəcəm. Elmira xanım, hər şey qramı ilə göstərir. İki istəkən şəkər. Paxlavanın keyfiyyəti onun şərbətindədir. Bir istəkən. Hə, burada olmalıdır 400 qram, belə deyim, 400 qram şəkər, 250 qram su. Su elə bir 208 qramdır. Biraz da əlavə eləyin. Bəli, bəli. 208-dir, biraz da əlavə eləyin. Bu belə. Və bizim izləyicilərimiz görsün ki, biz onu necə hazırlayırıq. Burada heç bir şey qarışdıracaq da Elmira xanım, hə? Belə... Yox, orada bir məqam var. Onu xanımların çoxsu qaçırdır o məqamı. Ne eləyirlər? Şirə qaynara düşəndən sonra onlar onu qaynadırlar. Amma onu qaynatmaq olmaz. Və dostlar, Elmira xanım gördüyünüz kimi başladı qarışdırmağa və əsas proses dediyi kimi limon duzu. Yenə vurğuluyuram. Mən indi göstərəcəm xanımlara bura limon duzu, nə qədər, limon turşusu nə qədər vurulmalıdır. Yəni, xanımlar çox əlavə eləyirlər. Bax, bu qədər. Dıngış, bu qədər. Dıngış, hə. Yəni, nəyə görə? 2 stakan şəkər, 1 stakan su. Təbii ki, o qalanda o xarlayacaq. Buna baxın, mənim şirəm artıq qaynayır. Mən bunu söndürdüm. Bu hazır. Əziz tamaşaçılar, bu şirəni çox qaynatmayın. Artıq mənim şirəm hazırdır. Bu indi niyə davam edir qaynamağa? Ona görə ki, bu peçlərin gözü turbadır. İstini çox sağlar. Mənim şirəm hazır. İlişkimiz davam edir. Paxlavanın içliyin hazırlayırıq bu dəqiqə. Deməli, yağı qoyuram əriməyə. Yağı niyə? İçliyə yağ vuracaq ki? Ərisin dağ olsun da. Olsun dağ. Paxlavanın yağı dağ olmalı. Dağlar oy, oy, oy. Dağlar oy, oy, oy. Gəmgin mahnı oxuma. Oy, oy, paxlava oy, oy. Və mən tepsimi hazır eləyirəm. Tepsi burada, hepsi burada. Və mən niyə, deməli, kərək, yəni ki, mətbəx yağı ilə niyə yaxıram, bax belə, kərək ilə, soyuq. Biz, deməli, yuxanı qoyanda, onda o yuxa yapışacaq, oynamayacaq. Amma əyəm ərinmiş yağ olsa, o bir az vaxt apar. Xanımlarımız çox uğraşır o yuxayla. Bax, gör, hər yerinə mən bunu belə yaxıram. Yapışqanlıq, burada yapışqanlıq yaransın, bax, belə. Bax, bu cür nə? Bu yerində. Tepsilər xüsusi dükkanlarda satılır, haradakı tort qarobkaları satılır. Tort ədviyyatları satılır. Maşallah, işlərimizi yüngülləşdiriblər xanımların. Bunu tutaq ki, o köhünə peşlər olur, yumruda eləmək olur Elmira xanım? Ehtimad tavasında. Onda necə olur? Orada 800 qram qozun paxlavası hazırlanır. O 100% elədi də. 100%. Son xanımda bu yoxdur da, yəni ona görə deyirəm. Onda 800 eləsinlər. Bəli. 800 qoz, 600 şəkər. Amma bunun 800 qramlığı da var. İndi yoxud da, indi bir yaxır onu... Bilirsən bu niyə rahatdır, Fərid? Sən qəşək suallar verirsən və o sualdan qəşək izahı var. Bu tepsi niyə? Yanlar çıxıntı çıxmır, bilirəm. Çıxıntı az olur. Bu, məsəl üçün, indi mən Allah qoysa doğrayanda görəcəksən. Burada çıxıntı az olur. İndi ölkə əhalisinin, bizə baxan tamaşaçılarının, tutaq ki, 10%-ında var bu. Düşünmürəm. İndi 90% yumru şeylər var, o 800 qram tutur, deyirsiniz. 800 qram qoz, 600 qram şəkər. Səhifəmdə resepti də var. Onu yazmışsınız da həmin dairə. Hamısı. Belə adam harda var. Belə insan harada var, belə kulinar harada var. Ancaq mənim süfrəmdə. Ancaq mənim süfrəmdə. Bu insan, yəni, distur, məhbəxin disturun yazan insan. Mən 800 qram deyirsən, ha. Bax, bu sobanın peçi ki var, listi. Bu. Hə, bax, deyirsən ki, əyəm kimdə yoxdursa. Bu 800-dür. Əsir paxlavanın, deməli, listidir. Sardan, bu qəşəyindir. Bu neçə qramlıqdır? Bax, burada 800 qram qozunda paxlavasını yığmaq olar. 1 kilo yağında, amma bura 800 qramlıq polunu bəs eləyir. Anladım. Sadəcə olaraq, ver onu mənə, bu yada yavaş-yavaş. Nə oldu? Sən şef-power olsun, belə Michelin aşpazı şef-power. Michelin o. Deməli, həmin mətbəxtə təsəvvür elə nə qədər səs ki olacaq. Dan qədər alın. Dan qədər, hansı aşpazın mətbəxi töküntüdürsə, o aşpaz peşəkar sayılır. Bax, görürsünüz ki,
bu bazı mətbəx mebillerinde soban için listinde ve böyle bir zolaqlar var ve siz bunda yığmağa problem değil. Sadece olarak listin içindeki xətlər var ha zolaqlar. Onlar mümkündür ki paxlavanın aşağı alt hissəsində qalsın. Amma yenə də problem deyil. Ne üçün ki indi biz paxlavamız hazır olanda qəşəy indi şey paxlava altlıq satılır, şəkər bura altlıq satılır. Qəşəy onun üstünə qoyursunuz və süfrəyə. O çox gözəl bir fikirdir. Ne üçün ki evə qonaq gələndə paxlavanı qoyursunuz həmin o qəşəy kağızın üstünə. Boş qab təmiz qalır. Onu yiyen adam çok əli Fərid demişken, yani ki her bir tərəfli. Şirəm hazır, tepsim hazır ve biz keçirik nəyə? Deməli, qozu çəkməyə. Onu da mən eləyəcəm dostlar. Verin. Və əslində bu Azərbaycanlılar bunu çevirir, bu qozu çəkməyə. Bu əslində bu başqa bir şey. Bu tərəvəz üçündür. Bəli. Mütləq deməli qoz çəkənin iri gözündən çəkin ki çək qorxma. Ha, iri gözündən eləyir. İri gözündən çəkin ki paxlavanın arasında qozlar iri qalsın. Bax baxın görün bizdə Orxanı görsənir orada ki bizdə paxlava, paxlavaya. Paxlava xəmir olacaq. Geç mən özüm elədim. Eləmə heylə. Orada içinə qalmadı. Nə bunun olar? Ay aman. Sən əyəm kömüyün bundan ibarət idi. Neçə o padobnu əski verib rəsənə. Mən tərəzidə çəkdim onu. Həqi düşür. Ay. 560. İndi 30 qramını da yedin qaldı 530. 70 qram yoxdur. Və beləliklə tamam. Tamam, saxla. Saxla. Beləliklə dostlar, tap bunu nüş aparırsın əlinlə. Artıq içliyimizi çəkdik. Hə. Bunu çıxar, zəhmət olmasa. Yox, bu da bunu. Bir də gedən atam başıma dönərəm. Bax bu da bunu. Hə, o çıxmalı. Tardı getsin. Onu sonra biz yenə çıxardarıq. Biz vaxtımızı itirməyək. Bir dəfə də vurğuluyuram, baxın görün, bizim qozumuz təmiz, toz deyil və toz olunmasına gərək də yoxdur. Toz olmasına gərək deyil. Siz əyəm ət çəkəndən qozu çəksə, ət çəkəndən də olar Elmirə xanım. Acan. Ət çəkəndən də eləmək olar. Eləmək olar, amma onda 600 qramdan eləcənə 100 qram itkiyə gedəcək. Həm də xaşıl eləyir ət çəkən qozu. Onun üçün də hamının evində əllə də olsa qoz çəkən, fındıq çəkən var. Sadəcə olaraq paxlava hazırlayanda deməli fındıq çəkənin iri gözündən keçirdin. Sizə baş sponsorumuz Final Mətbəx yağından danışmaq istəyirəm. Biz verilişdə bütün təyamları Final Mətbəx yağı ilə bişiririk. Ona görə bişirmirik ki, sponsordur. Çünki Final Mətbəx yağı unikal bir yağdır. Bütün şirniyyatları, xörəkləri və bütün yeməklərimizi Final Mətbəx yağı ilə rahatlıqla bişirib istifadə edirik. Final Mətbəx yağı. Ürək ilə bişir, ürək ilə ye. Övlad sahibi olmaq istəyənlər, ekrana yaxın əyləşin. Sizə maraqlı bir xəbərimiz var. Xüsusi sponsorumuz uzman ginekoloq Dr. Emin Haqverdiyevdir. Doktorun icra etdiyi açıq və qapalı əməliyyatlar, ağrısız qeysəriyyə əməliyyatlarını, genital estetik əməliyyatlarını sadalamaqla bitməz. Bundan başqa yumurta cavanlaşdırma, sonsuzluğun müalicəsi, sidik qaçırma kimi problemlərlə bağlı Emin doktora müraciət eləyə bilərsiniz. Qəbula yazılmaq üçün 050-797-1707, 051-333-1727 nömrəsinə zəng edin və Emin doktorun göstərdiyi xidmətlərdən siz də yararlanın. Baş sponsor Final Mətbəx Yağı. Xüsusi sponsor uzman ginekoloq Emin Haqverdiyev. Sponsorlar Aura, Azərduz və Sultan Düyü. Mən bura əlavə eləyirəm 400 qram şəkərimi. Mən bura əlavə eləyirəm hili. Hil də əlavə elədik. Hil nə qədər burada çox olsa,
o kadar da əla olur. Orxan, göstər bir dənə prosesi. Baxın, qoz, şəkər, hil üst-üstə və Elmir xan başlayır qarışdırmağa. Və onu sizə vurğulayım ki, hil alanda yaşlı rəngdə alın. Tort ləvazimatlar dükkanların hamısında satılır çəkiylə. Çəkiylə almalıdır. Bəli. Siz bu yaşıl olanda inanılmaz ətir verir. Mən bunu belə qarışdırıram. Bu mənim içliyim. İndi mən deməli xəmiri kündələyəcəm. Buranı birinə sərbirah eləyim. Sonra başlayırıq paxlavanı yığmağa. Yağın burada götürək bunu. Yox. Götürək bir də belə. Bir dəqiqə. Babamı belə eləyirsən. Belə. Getdi bura, əli təmizlədin, bunu da belə elədin, bunu axtın bura, bunu götürdün. Hə. Götürdük xəmiri, veririk sizə, götürdünüz xəmiri. Daha sonra mən gedirəm bura, bir stəkən çaydan içirəm, davam edirik. Nə hətta isə, nə sözüm? Və bunu açırıq. Aç. Bəh. Baxın, görün. Yəni, xəmirə çoxlu mayı əlavə eləməyə ehtiyac yoxdur. Xəmirimiz qalıb, biraz da yumuşalıbdır və biz işimizi indi əla görəcəyik. Deməli, bizə lazımdır 2 kündə böyük, 10 kündə balaca. Böyüklər üstü üçün? Bəli, böyük biri olacaq 250 qram. Baxın, Elmirə xanım hamısını qramla ancaq, eləyir. Ancaq. Mən bir dənə, obrisilər neçə qram olmalıdır? Obrisilər olmalıdır 70 qram. Baxın, bir dənə mən 70 qramı kəsim, baxın. Tamaşasılar, baxın. Ona dəymə, edə bunları. Bax, 70 qram. Onlar da bilsin, eynə. Bax, 70 qram budur, eynə. Xeyr. Ne oldu bu, 150 nədə? Bu 70 olacaq, bunlardan... 85. 70 necə eləyim mən? Bir də 70 edəyim, xanım, görə 70. 70 bu olmalıdır. 60, bayaq 70 idi. Hə. Bax, bu 70-dir, baxın. Bizə burada niyə sırf 70 lazımdır? 71 olmaz da, yəni. 70, 60. Burada niyə 70 lazımdır? Ona görə ki, bizə böyük kündəyə də xəmir çatmalıdır. Xəmir onsuz da qalacaq. Qalan xəmirdən də... 600 qalın olmalıdır, dostlar. Qalın olur. 350 qram. Böyük, üstü. Bax, gör. 290. Olmalıdır. 300. Eyni dəqiqli ilə Elmirə xanım edir hamısını. 350 qram üst. Baxın, kündəliyir. Mənim üçün prinsipiallığı var ki, xəmir düz olsun. 70 qram. Niyə 70 qram? Bu 65 də ola bilər. Amma elə un var ki, o yayanda o çətinlik yaradır. Onu biz ora çatdırmalıyıq. Anladım, 75. Ona görə də mən 70 qram elədim, orta çıxartdım və reseptləri elə paylaşımda eləyirəm. Və şükür Allaha, xanımlar hamı razıdır. Biri artıq qalacaq. Qalmaz. Qalacaq, böyükə paylaşam eləyəcəm. 70. 10-cudur bu. 70. Mən əvvəl balaca yuxaları hamısını yayacam. Onu da bir gözəl qızımız var, Şirniyyat Baynur xanım. Bəli. Və mən harasa gedəndə, hansı bir usta işləyəndə, mən göz oğurluğu eləyirəm. Və mən 60 yaşında bunu ondan oğurramışam. Elmir xanım, mən oğuruyam. Oğruya, şirniyyata qarşı. Şirniyyat oğrusu. Göz oğrusu. Şirniyyatı gözünlə oğruyur. Bəli. Necə oğruyursunuz gözünüzlə? Məsəl üçün... Bax ki, bu şirniyyatdır. Və sən onu hazırlayanda... Bunu oğruyur, hə. Prosesi götürürsünüz, hə? Prosesi götürürəm. Dəftərə qələmə ehtiyac yoxdur. Bir dəfə gördünüz, bəs eləyir, hə? Hə, mən görürəm ki, o rahatdır. Və mən niyə bir-bir... Məsəl üçün, mən necə eləyirdim? Mən yayırdım, içi səpirdim, yayırdım, içi səpirdim. O xanım dedi ki, lazım deyil. Yox, o xanım işinə demədi, mən sakit oturub onun işinə baxırdım. Mən gördüm ki, o xanım bütün balaca kündələri yayıb. Sonra tap-tap-tap-tap-tap paxlavanı yığdı, qutardı. Görsünüz, dostlar, elə insanlar var ki, təkəbbürlüdür, kimlə nə isə öyrəndiyin, etiraf eləyə bilmir. Yox, mən niyə etiraf eləməliyəm? Amma Elmir xanım, görsünüz,
həmişə bu illər ərzində biz bir yerdə bir ildən çoxdur və həmişə deyir ki, bu filan şeyi filan kəsdən öyrənmişəm, filan şeyi filan kəsdən, qaynanamdan öyrənmişəm, anamdan öyrənmişəm, ya filan kəsdən öyrənmişəm. Yəni insan, biz də bu verilişi sizə görə eləyirik ki, siz də deyəsiniz ki, filan şeyi bu verilişdən öyrənmişik, öyrənmək. İnsan dünyaya hər şeyi bilən gəlmir. Bəli, bəli. İnsan öyrənə-öyrənə gəlir, yaşa çatır. İndi bu mərməri hara aparsın, mən öyrənim. Hə. Azərbaycan milli şirniyyatları bişirəndə, milli şirniyyatı deyəndə nə nəzərdə tuturam? Yayma olan yuxalar nişastayla açılmamalıdır. Niyə? Mayalı xəmir nişastanı xoşlamır. O yanlış fikirdir ki, nişastayla açılan xəmir qəşək sloyları olur. Əksinə də bərkidir xəmiri. Fikirləşərsiniz ki, niyə belə çətin açılır? Yəni, xəmir dincəlməlidir, bizim vaxtımız yoxdur. Bu, heç olmasa bir yarım saatda kündə də qalmalıdır. Təsəvvür elə yenə, ona görə də mən hazırladığım, təkcə mən yox, maşallah, mən indi çox xanımların yuxasını görürəm. Nazirliyinə baxın, bir dənə verin, mən belə göstərəcəm, baxın. Yox, mənim üzümlə görünəcək. Mən görürsünüz? Elə də yox, bu da biz belə görsədək. Bir-bir, yazını oxuya bilirsiniz. Biraz aşağı elə, sənə başa qoydurum, maşallah. Allah sənə gözəl boy verib. Mən görsün, getdikcə balacalaşıram, sənə çatmıram. Əziz tamaşaçılar, baxın, görün. Hə, qoy yenə ora, qoy üstünə. Yazılıb. Soğan, kirilcə yazılıb. Soğan, qoz, 800 qram. Süd. Recepti oxuma, oxuma yenə. Əziz tamaşaçılar, ver, qoy bura, qoy. Oxunur, Elmir Hanım. Bu uşaq, bu uşaq. Xəmirə qarşı. Görürsünüz ki, necədir və bu xəmiri... Görürsünüz, yapışmadı, əlimə heç yenə yapışmadı. Heç yenə yapışmır, yapışmaz o burada. Hətta mən belə deyim, mən evdə təkcə yumurtanın sarısını vururam. Təkcə ha. Amma ki, indi bugün biraz burada çarşdım, yumurta ağlı, sarılı qatdım. Eyb yox. Bu xəmirin möhtəşəmliyi haradan gəlir? Xəmirin tərkibində yağı ki vurduq ha, yağı ki biz əritmədik ha. Bax, bu yuxanın belə möhtəşəm olmağı ondandır. Deməli, o nə deməkdir? O deməkdir ki, paxlavan xəmirini yoğuranda yağı əritməyir. Verilişimiz davam edir. Elmirə xanım sonuncu qatı yayır. Gördüyünüz kimi digər qatlar burada hazır formada qalıb. Görürsünüz. Al, qalıb da bu qaldığı yerdə də. Bay, sən nə qədər narahat adamsan. Sən niyə belə narahat adamsan? Bunları yayın. Sən hələ aparıcısan, mən səndən çəkinirəm. Mən indi səni özümə... Çəkinirsiniz beləsiniz? Beləyəm. İnan yenə ki, sən... Çəkinməsək deyim bunlarda, ay Allah. Tabi bir də çəkinmə. Neyiniyəsən? Adı mani olmadan mənə. Neyinlə söhbət edirdin Elmirə xanım? Və dostlar, sonuncu qatımız. Sonuncu balaca 10-cu yuxamızı yayırıq. Və onu vurguluyum ki, biraz biz hadisələri tezləşdiririk deyənə, yuxalar bir bağlaca bugün kaprizli eləyir. Əlbət ki, eybi yoxdur. Mən nə deyim? Ay cəmahat, ay millət. Həqiq, düz eləmədim. Bəlkə mən düz eləmirəm, xəmirə bu qədər əl vururam. Elə eləmirsən. Daha tez deyirim, mən bu işi öyrənməmi iş edirəm. Və bu sonuncu, 10-cu və 6-sı, üstüdür, bu üst budur. Birinci budur, balaca. Balaca. İndi bunu da açırsınız. Və tamaşaçılar indi görsünlər, mən necə bunu açıram. Burada biraz
unu bacardığınız kadar az işlədin və çalışın deməli kündəyə tepsinin formasını verməyə. Hə, oxşasın dörd bucağa. Ki çox nə xəmir getməsin çıxara. Nə də çox nazik olmasın. Milli şirniyatımızda ən maraqlı, ən rahat bişmiş mənim üçün paxlavadır. Hətta evdən bıçağımı da gətirmişəm. Hər şey ev şirniyatıdır. Ev şirniyatı yox, bu illərlə mən bu naboru da dəyişməmişəm. Baxın. Bu dəstin... Bəlkə 50 yaşı var. Bəli. Neçə yeməklər kəsilir, neçə pomidorlar. İndi anam alıb onu cəhizliyə, bir 10 il saxlayıb. Cəhizinizdir. Həri. Elmira xanımın zəhizi. Görsünüz, keyfiyyətli malı həmişə qalır. Qoy bura zəhmət olmasa. İki tay malı. Sin malı. Qoy bura. Bura qoy. Elmira xanım da bilirsiniz ki, bu ana zəhizində problem olmur. Vaxtımız gedir. Ana zəhizin almaq olar. Bir də tutun. Qoy bura. Qoy bura. Elmira xanım, xaş edin. Elmira xanım inanmır. İnanıcılara inanan insandır və Novruz adətlərinə görə də bu inanclar var. Yəni, ona görə də mən sizə qoyuram bura. Təşəkkür edirəm. Elmaqam götürür. Yəni, bir əldən alsam bıçağı, biz dalaşarıq. Elmaqam o qədər çox istəyir ki, ona görə heç vaxt almış. Və mən o məqamı çatdırırım ki, bax, o yağı ki biz yaxdıq tepsiyə. Görürsünüz ki, yuxa necə yatır tepsinin dibinə. Bəli, tam yatdı, yapışdı. Bəli, bəli. Və mənim bu açıq olan küncləri mən necə bağlayıram? Hə, onunla elə bir bu tərəfləri... Kəsirsiniz, yapışdırırsınız ona. Və yadınızda saxlayın ki, xəmir açıqda olmamalı. Bu bizim sonuncu yuxamızdır. Onda sonu hələ eləməyə açmıyor. Ona görə ki, xəmirin üstü quruyur. Hə, indi nə indirək Elmir xanım? İndi... Ya Allah, başladıq prosesə. İçliyi əlavə eləyək. Deyək, bir dəqiqə. Yox, içli yox. İçli hələ lazım deyil. Bunun üstünə bir dənə gedirdi. Bir dənəsi də gəlir. Boş. Mən buna xalastoy deyirəm. Niyə xalastoya gedir? Boşa. Bu, bilirsən, mən bunu istehsalatda görmüşəm. Bu, zamanətdir. Məsələn, elə tepsi olur ki, yuxa yapışır birinci. Onda bu olanda, elə bir ki, tutalım ki, o birinci yuxa biraz yapışdı. Ziyana getmir. Hə, ziyana getmir. Yəni... Paxlava şikəst olmur. İndi ataq birə. Baxın, görün. Stəkanla. Stəkanla. Və mən bu cür nə? Bol eləyirəm, ha. Çatsın da, ha. Aldığın qorxusu da içliydir. Bol nədir? Bunun norması var. Bir istəkən hər qatı. Sadəcə olaraq mən bəzi paxlavaları görürəm. Məsəl üçün, kəsirlər İnstagramda belə paxlavanı görsədirlər. Orada yuxalar görsənir. Mən bilmirəm, onlar onu necə eləyirlər. Paxlavada yuxa görsənməməlidir. Bir dəqiqə deyən mənim balam, bir dəqiqə deyən qadasını alaraq. O onu eləməsə yanı da, aziz tamaşaçılar. Yəni, o onu eləməsə, o gecə yata bilməz. Rahat olsun. Yox, bə belə. Əvvəl bunu tarazlaşdıraq. Mən biləm sən nə eləmək istəyən. Qoy, mən tarazlaşdıraq. Sonra onu kəs kinə. Hə, indi kəs. Aa. Və
Və dostlar, gördüyünüz kimi Elmir xanım burada bir işçisi qalmışdı, onu da kəsdi. Biz burada əlimizdən istifadə edirik. Yəni hörmətli tamaşaçılar, narahat olmayın. Biz bunu satışa çıxarmırıq, özümüz üçün hazırlayırıq və burada əlcə ilə işləmək mümkün deyil. Bilirsiniz ki, biz hər zaman lazımlı yerlərdə əlcəkdən istifadə edirik. Mən bir şey olar vurğulayım. Olar. Azərbaycan milli mətbəximizə aid olan bişmişdə aşpaz mütləq o xəmiri əli ilə hiss eləməlidir. Əlimiz təmizdir. Burada çirkli, pintili sürəpəti ola bilməz. Bəli. Tutalım ki, mən paxlavada taxdım əlcə. Bəs şəkər bura? Naxşı necə vuracaq? Bəs basmayı elə. Yaxşı. Of, Allah. İnanın, üç qırıntının söhbətini etdi. Gerek uzun namasına qoyardın. Ay, sağ ol. Kimin ki evdə tərəzisi yoxdur. Deməli, siz, yəni mən əvvəl elə işləyirdim, tərəzim olmayana qədər. Ümumi içliyi eynən 8 yerə qaşıqla bölürdüm. Onu niyə biz elə eləyirik ki? Yəni, hər qatda içli eyni qaydada olsun. Sadəcə olaraq, axırıncı 8-ci üstünün içliyi gərək biraz az olsun. Nə üçün ki? Paxlava bişən zamanı o qozlar üzə çıxmasın. Bir də gördünüz ki, şəhərdə məşhur paxlavacı. Baklavacı verir. Fərid paxlavacı yeri açılacaq. Bir də görəcəksiniz ki, Fərid budur başında. Biraz içirəm lovqalanmaz. Yoxa lovqalanmaz ya da alınmır. Allah vurur başıma gitti ya. Səni. Gələ. Bir damcı baxın dostlar, burada bir yer qalırsa götürürük bununla. Biraz bunu bağlayırıq. Yaxşı şagirddir, maşallah. Müəllimim, məşhur food blogger Kulinar Elmirə xanım onu söyləmişdi. Və bunu buradan yığırıq və atırıq bura. Bəli. Və böyle eləyirik. Elmirə xanım da içliyini eləyir. İçliyi də baxın, bu qədər mən sizə göstərim. Tutruğunu burada. Və fikir verdiyiniz kimi, mən laylara yağı tökmürəm. Ehtiyac yoxdur. Susdura bilmirəm. Bir damcı atmalıdır üstünə ora. Və məsələn, sual gələr ki, Elmirə xanım, qalan xəmiri nə inirsiniz? Mən qalan xəmiri təzdən kündəliyirəm, yayıram. Yağda qızardıram. Üstünə yumurta vururuz. Üstünə qəşək saxırını pudra səpirik və yiyirik. Və bilirsiniz ki, xvorost adında bir bişmiş çıxır ortaya. Çox dadlı olur. Yəni, alınan içliyi tərəzi ilə 8 yerə bölsünüz. Siz biləcəksiniz ki, hər laya nə qədər içli tökülməlidir. Və sizin axırda nəticə çox gözəl, unikal bir paxlava ortaya çıxır. Yağı sonda əlavə edirik. Biz yağı, bizi paxlavanı qoyacaq sobaya. Ortasında. Paxlava orada təpinəcək. Özün yaxşı tutacaq, biz təzdən onu qəşəyə doğrayacaq. Gör, nə qədər qozu tökülüb bura. Ax, bala, ax, ax, ax. Nə də sakit durub. Tak, neçə yuxa qaldı orada bizdə? Əlimdəki ilə. Üç dənə əlimdəki ilə bir. Çatacaq İmrə xanım. Dədəmalı kimi bur.
Baxmıram ha, bilirəm. Mənim görəcəyim var imiş qoca yaşımda. Ver da, ver da. Eləcəydim də onu. Bestir da, bestir da. Cəmaat hamı görür səni. Sonra deyirlər ki, Fərid Elmirə xanımı incidir. Burada incitməli nə var? Mənim maraqlı bir şeydir, onu götürüb qoyacaqdım. Elə. Hara? Onun üstünə. Eləyə bilməzdin. İqor ki olsan sən. İnanın Eliyara. Eliyərsən. İndi bu layı eləyəcəm, baxın. Baxın, görün. Bax, bu cürlə bağlayın açıq yerləri. Heç bir problemi yoxdur. Və mən sizə onu deyim ki, paxlava ki var, bişən zamanı onun xəmiri elə bir, inanırsınız ki, əriyən kimi olur. Qəşək, çox zərif bir xəmir olur. Ay Allah, ay Allah, sən başıva dönün. Hə, gələ, görüm nə inirsən. Onu elə, nə olar, çəkil də kənara. Bu çəkin başı dəyəcək. İndi başı dəyəcəyəm. Ay bala, keç bura. Görəsən mənim günahım nə idi bu həyatda? Mənim günahım nə idi bu həyatda? Mənim bilişmişimə bir adam bu işi eləyə bilməzdi. Ay Allah, bacardım. Ay Allah, ay Allah. Bu bir dünya rekorduydu. Fərid ağzı möhkəm. Həqiqətən. Həqiqətən ağzı möhkəm. Mən verilişin birində dedim ki, sən iş verəmsin. O iş həmişə vardan elə iş, insanları işlə təmin edirəm, bəli. İlk efirimizdə, ARB TV-də. Efir də öyle, şovdur bir dənə. Ona görə xüsus olaraq ARB TV üçün mən şov göstərdim. Dostlar, baxın, bizim veriliş təbii verilişdir. Yəni, necə varsa həyatda eləyik, heç nəyə yəni, bəzəmirik. Bizim Instagram səhifəmiz Elmira xanım Elmira Qədirova, Fəriddə Fərid Resul. Yəni, bu irad və təkliflərinizi yazın, nəyi düz eləmirik, nə xoşunuza gəlmir, nə xoşunuza gəlir deyin. Biz ona uyğun özümüzü düzənləyək. Həqiqətən sizin iradlarınız, yəni haqlı iradları biz qulaq asırıq, eşidirik və ona əməl eləyirik. Sən? Mən? Eşidirsən. Ha. Hələ eşitmişəm bu gündə. Tövbə, hələ görməmişəm. İl yarımdır. Hələ sən iradları eşidibsən, bu hoqqanı çıxardırsın. Bəli, bəli. Mənə orada deyirlər ki, siz Elmirə xanımı həmişə pozitiv formada saxlayın. Siz onu üzməyin. Mən belə şovlar göstərirəm, şiddiklər eləm ki, siz xoşlanasınız. Xoşlanmadınız mı? Çox sağ ol. Fərid mənə dedi ki, orada 4 yuxa qalıbdı. Fərid bubusunu nəzərə almadı ki, biz bunun üstünə... Qalsın da bu ziyandır, yeyərəm də nə? Heç, hə, yaxşı. Deyən, bircə dəqiqə deyən, qadasını alaram. Bircə dəqiqə, bircə dəqiqə. Artıq marketə gedib müxtəlif növ yağlar almaq lazım deyil. Elmirə xanım yeməkləri bununla bişirir. Bir dəfə aldım, bəyəndi və ondan sonra bütün təyəmlarımız final mətbəx yağı ilə oldu. Xörək də, şirniyyat da, adi qızartma da hamısı final mətbəx yağı ilədir. Ürəklə bişir, ürəklə ye. Final mətbəx yağı. Azərbaycanın xanımların sevdiyi bir marka da Aura-dır. Aura-nın onların tanışdığı inanıram ki, uzun illər və daimidir. Mən danışmaq istəyirəm ilk olaraq, baxın, bu kağız dəsmaldan. İnanın, bu kağız dəsmal hansı mətbəxdə istifadə olunursa, o mətbəxdə gigiyena, təmizliyi var. Üst qatlıdır, hop durur. Biz evdə, mənim süfrəmdə də, hər yerdə istifadə edirik. Gigiyena üçün yəni unikal bir seçimdir. Və Aura bu kağız dəsmallarla bitmir növləri. Baxın, antibakterial növü. Daha sonra süfrəyə bəzək qatacaq, qonaq gəldi, müxtəlif teksturada olan bu formada salfetlər, qutu salfetləri, növləri çoxdur. Aura sadəcə kağız deyil. Mətbəxtə ən çox istifadə olan vasitələrdən biri də duzdur. Sponsorumuz Azərduz bizim vazgeçilməz seçilmimizdir. Yod çatışmazlığı bilirsiniz insanlarda.
var və yodlaşdırılmış duzdan istifadə etməliyik. Mən Azərduzun həm də istehsal prosesində iş həmşəhva verilişində iştirak etmişəm. Çox müasir zavoddur, göldən duzun necə alınması, necə istehsala olunması hamısını öz gözlərimlə görmüşəm. Azərduz sağlam nəsillər üçün. Baş sponsor Final Mətbəx Yağı. Xüsusi sponsor uzman ginekoloq Emin Haqverdiyev. Sponsorlar Aura, Azərduz və Sultan Düyü. Gözüm üstündədir bu yuxam. Baxın, görün, 10 dənə yuxa yayıldı, bir-birinin üstünə qoyuldu. Yəni, bax, görürsünüz ki, nə yapışmayıb, necə də var, helə də qalır. Və mən indi bunu tarazlaşdırıram və Elmira xanım, mənim paxlavamın qapağı yuxarı qalxır deyən xanımlar çox diqqətli olsunlar. Burada bir püf nöqtə var. Fərid, mənə bir nə çəngəl verərdin, da sən qadasını alaram. Paxlavanın sonuncu hissəsidir və Elmira xanım tənzifdən istifadə edir. Çünki bizim mətbəx yağımız çox bol südlüdür. Bəli, bəli. Südün ayırmaq üçün, baxın, süzdü yağı. Bizə lazımdır ki, paxlavanın üstündəki yağ dup-duğru olsun. O ağlar qalmasın. Ağlar qalmasın. Və mən hətta evdə də yağı əridəndə, bax, bu cür nə eləyirəm. Elmira xanım, çay içmirsiniz? Yox, çox sağ ol. Sobanı neçə dərəcəyə qoymaq, İlmə xanım? 160 dərəcəyə. Konveksiyasız. Mən deməli, böyük kündəni yayıram. Artıq mənim böyük kündəm gələn kimi olur. Və mən bunu təzdən kündəliyirəm. Niyə? Mənə lazımdır ki, paxlavamın üstü hamar olsun. Hamar olsun. Yağı əridəndə 600 qram yağ alın, əridin ki, sizdə yetərincə olan yağ olsun əlinizin altına. Bizə bir stakan ərinmiş yağ lazımdır paxlavanın üstünə işlətməyə. Amma biz nəzərə alsaq ki, yağ bir az artıq işlənir, təkcə bir stakan yox. İndi niyə işlənəcək, siz görəcəksiniz. Və mən çox səliqə ilə bu axırıncı yuxamızı açıram, az un vurmaq şərti ilə. Mən paxlavamın üstünə nə zəfəran vurdum suyuna, nə sarı kök vururam. Əziz tamaşaçılar, heç yerdə o yazılmayıb ki, zəfəran, şirəni bişirəndə içinə zəfəran qatılır. Hə, üstü hazır. Üstü hazır. Sadəcə olaraq, bax, hamı görür ki, mən bunu çox ehtiyatla eləyirəm. İndi Elmira xanım, nəyini edəcəyik? Biz üstü qoyuruq, yağlayırıq, yoxsa? Yox, mən indi bir şey görsədim. Xətləri çəkməliyələr. Xanımlarda çoxsunda bir az problem yaranır qapaqla. Və o qapaq qalxmasın deyənə nəyinəmək lazımdır? Göstərim. İndi xanımlar görəcəklər. Mən bunu qoyuram bura. Götürdük bunu. Baxın. Hava. Hava yeri qoyur Elmira xanım, deşir. Mən bunu yağlayıram. Niyə? Ki, bizim yaydığımız böyük kündəmiz buna yapışmalıdır. Və
Ve ben paxlavanın qırağlarını salırım içeri. ...15 dakikalık koyaq ki, bu özünü tutsun. Ki, mən xətkeşlə bunu doğrayanda, bu xəmir yapışmasın xətkeşə. Qısa ara bitdi və Elmirə xanım burada artıq bir proses eləyir. O soyuducudan qətirəm Elmirə xanım? İndi. Üzərinin yumurtasını eləyirsiniz. Mən üzərinin yumurtasını hazırlayım. Bu şərtdir ki. Əvvəlcədən. Hə, deməli, bir yumurta bütük, bir yumurtanın sarısı, zəhmət olmasa... Duru yağımızı ver mənə. Buyurun. Bir çay qaşığı. Əziz xanımlar, dəfə-dəfə vurğuluyuram, xatırlayıram. Paxlavanın işıldaması, bax, bundan asılıdır. Bax, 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 bu da bundan. Mən bunu... Balaca süzgəcin üstündə belə çalıram və mən gözləyirəm ki, hamısı süzülsün və mən sonra onu bir dəfə də belə qarışdıracam. Baxın, görün. Bunu da bıraxıram burada. Öz işində. Öz işində. Mən də paxlavanı gətireyim. Deməli, şirəni mən boşaldıram kruşkaya. Mənə kruşkadan... Şirəni tökmək asandır, paxlavanın üstünə. Deməli, buna baxın, elə bilərsiniz ki, baldır. Mətdir. Bu da gəldi bura. Və mən arada nə inədim? Nə inədiniz? Bu da görsünüz ki, tutub özünü. Əziz xanımlar, evdə bunu, buzxanaya qoymursunuz. Yəni, bu indi donmuyubdur. Mənə lazımdır ki, üstü tutulsun. Evdə paxlavanı yığandan sonra bir saat saxlayırsınız soyuducuda. Buzxanada yox, soyuducuda. Hə, başlayaq əlmə. Və bu... Ya, nə olub sənə? Yaxşı da, sözün ağzında qalmasın sənin, hə. Bax, sözümə... Xəmiri də yığdım bir yerə, kənarlarını. Və mən indi sizə yenə göstərəcəm ki, bundan nə eləmək olar. Bu da gəlsin bura. Və belə. Və keçdik. Yox, silkələnmə. Deməli, biz haradasa bir santıdan az. Onsuz da bu burada özünü bəlli elətdirir. Mən bunu buradan çıxıram. Baxın, görün. Necə kəsilir? Xətkeş olmalıdır 3 santı. Bax, bu cürlə. Belə işarələr qoyuram. Bizdə belə, bax, bu ölçüdə 7 dənə zolaq olmalıdır. Yəqin ki, düz dedim. Tübbədir, zolaq düzdür. Hə, indi bax, gör, bu biraz enlidir, düzdür. Və mən buradan kəsəndə, mən biraz xudmani, onu enli kəsəcəm. Bismillah eləyə, getdik. Əla, rahat kəsilir. Və xətkeş ona görə yaxşıdır ki, əlavə olaraq bizim bu lentimizi hamar eləyir. Bəli, gördüyünüz kimi 7 dənə. Və kim ki birinci dəfə belə kəsirsə, ara sıra özünüzü yoxlayın, görün. Bax, burada sizdə 2... Zolaqlıq yeri qalır, ya qalmır? Hə, gördün? Qaldı. Düppədüz. Düppələm düz. Quzu kəsərəm özümə. Kəs. Bir dənə yəmi. Deməli, bu bitdi. İndi belə paxlava formu. Və kim ki romb şəkli verə bilmirsə, indi mən verə bilirəm. Kim ki romb şəkli verə bilmir, deməli siz belə ortadan... Bax, belə bir dənə xət çəkirsiniz, bax, bura qədər. Yəni, bu küncü bu ilə birləşdirirsiniz və o xətlə siz başlayırsınız paxlavanı doğramağa. İndi nə inirik? Mən indi burada, bax, belə özüm şəkil verirəm, belə, düzdür.
Bu bir dənə həndəsədir. Paxlava bişirmək üçün bizə nə lazımdır? Bir ədəd həndəsə. Və həndəsə dərsin, əgər siz... Həndəsə nədir? Xətkeş. Çaşdırdın, deyim məni. Nöşü? Demək istəyirəm, yəni biz bu bişirmək üçün bizə lazımdır. Hə. Xətkeş. Daha sonra riyazi biliklər, həndəsəni 6-7-8-ci sinifə qədər oxumaq lazımdır. Çünki biz burada kök altın tapmalıyıq, rom kəsirik, nə bilim. Mənim bilmirəm bu şeyləri, bu xanımlar yazdıqlar, nə çəkir bizim üçün bir ədəd paqlava hazırlamaq? Görürsən ki, deməli, xanımların qiyməti yoxdur, qiyməti əvəz olunmayan varlıqdır xanımlar. Allah bütün xanımları qoysun. Quzu kəsərəm. Biz özümüz üçün yeməyə bir kartof qızarmışıq. Elmir xanım, amma vurğulayaq ki, şamaxı sayırıq, kartof çıxartması deyirlər. Bunu bu adi bir şeydir, az qalmayaq deyə. Və artıq Elmir xanım başlayır. Yəni, mən istəyirəm ki, buna nəzarət eləyəsiniz. Baxın, görün, süzgəcdə bu qalır. Bu bizə lazım deyil paxlavanın üstündə. Və bu gəldi bura, bak bu cürünə. Mən alından... Qarışdırıb. Qarışımı başlayıram yedizdirməyə paxlavanın üstünə. Və demək olar hazır, dostlar. Bir dənə qozları üstünə düzəcəm. O da qalıb. Qoyuruq sobaya. Qoyuruq sobaya. Və eyni istiqamətdə düz paxlavanın ortasından. Bu hamısı xırdalıqdır, amma gözəl xırdalıqdır. Düz qoyun bunu. Elmir xanım, düz nəyə deyirlər? Saniyə, dəqiqəyə. Baxmışsınız o şeyə. Düz nəyə deyirlər? Saniyə, dəqiqəyə, saada. Hə, onu görməmişəm. Düz nəyə deyirlər? Emanın çəkdiyi bax bu xətlərə. Bişirdiyi paxlavaya. Çox sağ olun. Və gördüyünüz kimi paxlavalar hazır. Və mən istəyirəm ki, tamaşaçılar fikri versinlər ki, paxlava artıq burdan işıldayır. Yəni paxlavanın işıltısı şirədən dör. Paxlavanın işıltısı onun üstünə çəkilən yumurtadandır. Bəs indi neyiniyək? Bəs indi aparaq sobaya da. Buyurun. Və beləliklə dostlar, paxlavamız artıq hazıra yaxındır. Hazıra yaxındır. Biz deməli xanımlara bir məqamı görsədək. Bəh, bəh, bəh. İndi yenidən kəsirsiniz qızarmağa. Və biz bunu mütləq yenə kəsməliyik. Ona görə ki, paxlavanın xəmirində ki, xama var deyənə və mən qoy... Nə, eynəyinə. Eynəyini taxım. Kəsinti işlərin yerindən aparır. Kəsti eləmiyim, həifdir. Həmin kəsti yerlərdən mütləq. Biz bunu kəsürük. Bu mütləq olmalıdır. Yağı tökəndən sonra, üstünə yanı verəndən sonra, yağ qaynadıqca və biz bunu doğramışıq da, paxlava başlayıb yağın içində çıp-paçıp qaynamağa. Yağı indi tökəcəyik yoxsa? Həri. Bu dəqiqə yağı əlavə eləyəcək. Hə, hə, mütləq. Yağı əlavə eləyirsiniz. Xanımlar, bura artıq o vurğuladığım ki, yuxalarına yağ vurmaq var, o lazım deyil. Və baxın, görün, yağ tam, paxlava tamam yağın içindədir. Hətta biz şirəni tökəndə, özünü, yəni ki, evdə də şirəni tökəndə görəcəksiniz ki, paxlava artıq yağın bıraxıbdır canından. Və gedir... Artıq bu gedir peçə. Biz də gedirik, biraz qısa araya gözləyək, 40 dəqiqə. Və mən olar bir dəqiqə bir şey deyim. Bir dəqiqə. Və sobaya getir, dostlar. Biz gözləyək 40 dəqiqə keçsin. Paxlava bişənə qədər. Siz onu hiss eləməyəcəksiniz. Bəli, paxlava bişə hazır olana qədər.
Mən deməli indi bunu yayacağım. Doğrayacağım. Və artıq xəmirdə nə etmək lazımdır? Nə etmək lazımdır? Siz onu görəcəksiniz. Sizə baş sponsorumuz Final Mətbəx Yağından danışmaq istəyirəm. Biz verilişdə bütün təyamları Final Mətbəx Yağı ilə bişiririk. Çünki Final Mətbəx Yağı unikal bir yağdır. Bütün şirniyyatları, xörəkləri və bütün yeməklərimizi Final Mətbəx Yağı ilə rahatlıqla bişirib istifadə edirik. Final Mətbəx Yağı ürək ilə bişir, ürək ilə ye. Övlad sahibi olmaq istəyənlər, ekrana yaxın əyləşin. Sizə maraqlı bir xəbərimiz var. Xüsusi sponsorumuz uzman ginekoloq doktor Emin Haqverdiyevdir. Doktorun icra etdiyi açıq və qapalı əməliyyatlar, ağrısız qeysəriyyə əməliyyatlarını, genital estetik əməliyyatlarını sadalamaqla bitməz. Bundan başqa yumurta cavanlaşdırma, sonsuzluğun müalicəsi, sidi qaçırma kimi problemlərlə bağlı Emin doktora müraciət edə bilərsiniz. Qəbula yazılmaq üçün 050 797 1707, 051 333 1727 nömrəsinə zəng eləyin və Emin doktorun göstərdiyi xidmətlərdən siz də yararlanın. Sponsorumuz Sultan Basmati düyüləridir. Sultan Basmati düyüləri uzun illərdə adını, sanını, şöhrətini həmişə qoruyub saxlayır. Dənələri incə-incə olan Sultan Basmati düyüsü bişdikdən sonra dəndən artımlı və ətirli olur. Sultan Basmati düyüsünün özünə məxsus gözəl ətri iştahınıza iştah qatacaq. Milli mətbəximizin şahı, süfrələrimizin bəzəyi olan Azərbaycan plovlarını məhz Sultan Basmati düyüsü ilə hazırlamaq bir başqa gözəldir. Təşəkkürlər, Sultan Basmati. Çox seriyalı bərdiyi mətbəx proqramımız davam edir. Bitmir ki, bitmir. Proses bitmir. Elmir xanım, nə deyirsiniz? Hə, Elmir xanım neynədi qısa ara müddətində? Qalmış xəmirdən bu formada xəmirlər hazırladı və həmin xəmirləri yağda qızartdı və üstünə şəkər kirşanı əlavə etdi. Nəticəni burada görə bilərsiniz. Və bizim əsas məqsədimiz bu deyil. Paxlavadır və paxlavamız bişib və qalıb nə? Şərbətin əlavə etmək və soyutmaq. Beləliklə, dostlar, bugün sizə çox maraqlı mənim fikrimizə, Ayribədəki ilk efirimiz mənim fikrimizə çox maraqlı oldu. Çünki Azərbaycanın milli şirniyyatlarından olan paxlavanın bişirilmə qaydasını tam olaraq göstərdi. Emrə xanım, əliniz yanacaq. Bəli. Bəli, ona görə də əlinizin yanmaması üçün nə etməliyik? Birini də ver. Bunun birini də verməliyik sizə. Aşağıdan siz resepti görürsünüz, biz yenidən təkrar eləmirik. Əgər izləyə bilmədiksə, YouTube kanalımıza daxil olub, oradan yenidən izləyə bilərsiniz. Və bu cür doğranışın məqsədi nədir? Bir çıxıntı az olsun. Bir dəqiqə. Çıxıntı burada bir budur, bir də budur bu yarım çıxlar. Çox yox. Burada çıxıntı, amma yumru tavada, yumru tava boyu sizdə kənar çıxır. Biz də bugün saatimizdən kənar çıxmayaq, bitirək verilişimizi. Sağ olun, salamat qalın dostlar. Növbəti həftə, eyni vaxtda, eyni saatda. Fikrim qalıb paxlavada. Ayrıb TV-də görüşərik. Sağ olun. Sağ olun.
Baş sponsor Final Mətbəx Yağı. Xüsusi sponsor uzman ginekoloq Emin Haqverdiyev. Sponsorlar Aura, Azərduz və Sultan Düyü.